Biz də öz növbəmizdə əzizimiz Lalə, əzizimiz Azər və bizim sevimli lirikaları da ürəklər riqqətə gətirən İmruzə xanım, xoş gəldiniz ATV sabah verilişindən. Nə gözəl ki varsınız. Çox xoşdur. Lalə, mənim bu gün qonaqlarımı təqdim etmək istərdim. Məndən solda bizim sevimli müğənnimiz İntiqam Kərimov buradadır və məndən sağda isə gənc müğənni Kamran Zahid bu yaxında onun bir konsert proqramında olacaq. Bunun haqqında məlumat verəcəm və irəliləyən dəqiqələrdə isə Talib Taleh gözlənilir gəlişi studiyamıza. Gözləyin, mən buradan ATV səhərə sağ ol deyirəmsə, amma. Təşəkkürlər Lalə və əziz tamaşaçılar, ondan sonra başladı, zəhmət olmasa əyləşin siz, ondan sonra başladı, nə başladı? Bəli, bugün bizim söhbətimizdə bu olacaq, söhbətdən də başqa, bugün haradasa bir gənc bir müğənnini, yəni bir daha sizə tanıdacaqıq, çünki bu da əlbəttə gənclərə hər zaman önəm vermək, ATV kanalının bir borcu və biz borcumuzdan bir gün harada çıxacaq, haradasa gəncləri təqdim etmək doğrudan da özü də xoşdur, çünki gələcəyimiz bu gənc müğənnilərin, yəni istedadı ilə bağlıdır. Çünki onlar da yəni öz mahnıları ilə ətraflarını böyük bir fanat ordusu toplamaqdadırlar və əlbət ki İntiqam bəyin də ifaları üstəlik də onun da dəyərli məsləhətləri və musiqi camisində olanlardan olmazlardan bizə məmnuniyyət xəbər verəcək. İntiqam bəy, xoş gəlmişsiniz. Salam tamaşaçılarımızın, buyurun. Mikrofonlarınızı. Sabahınız xeyir olsun. Bütün Azərbaycan televiziya tamaşaçılarını, o cümlədən ATV-nin tamaşaçılarını salamlayıram. Sizi salamlayıram, bütün ATV-nin rəhbərliyini salamlayıram və xoşbəxt günlər arzulayıram hamınıza. Amin, təşəkkür edirəm sizə və bizim gənc müğənnimiz, deyərdim, o sənətdə artıq öz iddialı adımlarını atmaqdadır, Kamran Zahid. Zahidli yoxsa ki, bir yerdə Zahidli görəm, bir yerdə Zahid görəm. Zahidlidir. Zahidli, Kamran, xoş gəlmişsən, sabahın xeyir olsun. Minnətdaram, hər vaxtınız xeyir olsun. Mən də bizi izləyən tamaşaçıları salamlayıram və sizə dərin təşəkkürümü bildirirəm ki, mənə də çağırdınız, var olun, minnətdaram. Və nə gözəl ki, bugün bizim söhbətiniz bol olacaq, əziz tamaşaçılar. Və gəlin beləliyə, öncə bir musiqi ilə başlayaq, daha sonra bizim söhbətimiz bol olacaq. Üstəlik, yəni Talib Taleyin də gəlişi gözlənilir studiyamızda. Hərdən görsən, yəni şəhərdə tıxaclar filan və bütün bunların müqabilində insan hardı biraz ləngiyirsə, bu da çox normaldır. İntiqam Kərimovun ifasında bir mahnı eşidəcəyik. Daha sonra isə bizim söhbətimiz tamam başqa bir mövzuda. Sənətdən, mahnıdan, ifadan, tərzdən, populyarlıqdan, məşhurluqdan, mahnımı mı insanı məşhur edir? Məşhurluq mu mahnını daha da populyar edir? Bütün bunlar haqqında irəliləyən dəqiqələrdə məlumat olacaq. İntiqam bəy, buyurun, ifa artıq sizdə. Buyurun.
söyledim ki get. Hayatımı sen terk et. Suzana, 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 Suzana Moro. Suzana, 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 Suzana Moro. Suzana. Art Company diye, Adriana Çilintano diye, Fergetmez. Çok sağ olun. Bu mahnı Türkler de ifade. Türkler Afatma söylediler. Tekriben 70-80'ci yıllarda bu mahnı dinlenmiştim ama özellikle İtalyanlara da aşık. Suzana, Art Company de ifade etti, Çilintano de ifade etti. Çok sevdiğim retro bir mahnılardan biri. Ben de bu mahnı tekmine bir 20 yıl önce sözlerini özüm yazmışım. Ha, ne yaptı? Sözler de bana aitti. İnsanlar anlasın diye Azerbaycanca eledim. O akırda ben İtalya'da bir kitap olmuşum ama İtalya'dan Buona Sera, bir de Grazie'den başka, Escusami'den başka bir şey bilmiyorum bu İtalyan dilinde. Siz bilirsiniz mi İtalyan dilini? Ben İtalyan dili geçmişim konservatoryada okuyarken. Üzden okuyorum. Lazım olanda beri ya açık açık da İtalya'da yaşamadığım için temiz danışabilmesem de yüzden okuyorum. Yani hangi lazım... sözler birisi İtalyan dilinde? O kadar şey var ki. Yani ben az ben 3-4 tane söz veriyorum. Escusami, finale... sonra Cequento neyse el savaşçılar ve artık ben vaat etmiştim ki bir konağımıza gelecek. Konağımız ahır ki geldi, bizim sevimli müğennimiz. Bəli, o yani təqribən az öncə Heydər Əliyev adına sarayda büyük bir təlatümlü həyəcanlı bir konsert proqramı keçirtdi. İnsanlar onun konsertinde ne kadar büyük bir feyziyab oldular, ne kadar büyük bir keyif aldılar. Bizim sevimli müğənnimiz Talib Talib, gözler parıldıyor orada. Talib, hoş geldin sen, sabahın xeyir olsun. Çok hoş sen benim burada görmeyi de. Salamla tamaşaçılarımızı, salamla tamaşaçılarımızı. Ay Talib, hoş geldin, hoş geldin. Salamla, hoş gördük. Sabahınız xeyir olsun. Kısa ve konkret. Salam, sabahınız xeyir olsun. Çok danışmakla bir o kadar ara. Bilirim, sen kancı okumadın Talib, anlayıram seni. Yaxşılam, şükürler olsun. Şükür, yaxşı. Çok şükürler olsun ki, yaxşı olasan. Çünkü aziz tamaşçılar, çünkü Talib'i, belə deyək de, ben buradan, yani bilirsiniz ki, olanı deyirəm, olmayanı demərəm. Talib'i sevirlər ve her zaman da mahnıları, əzbər, dillər əzbəridir. Yəni bu da öz növbəsində onu göstərir ki, yəni insan nə eləsə artıq, yəni tutur, yəni o deyir, o damar deyir, damarı tutur və bununla da gündəmdə qala bilir. Hazırda gündəmdədir Talib. Talib, xoş gördük səni bir daha və əslində bizim vaxtımız varsa gəlin Talib Taleyin ifasını dinləyək. Bəli. Və ən əsası konsert nə vaxtı Talib? Konsert 2 gün eləsə olduq. 30 iyun, 1 iyul tarixlərində. 2 dənə 2 tarix. Yenə də sevgililər günü əslində biraz belə deyək, bizdə 30 Bəli. İyun əsl qeyd olunmalıdır, amma faktiki olaraq insanlar 14 fevral da qeyd eləyirlər. 14 fevralda salmışdı, amma yenə də 30 iyuna saldıq. 14 fevralda Heydər Əliyev sarayında. Harda olacaq? Yaşıl teatrda. Yaşıl teatrda. Yusif yəqin birinci sırada oturacaq orada. Əlbəttə. Mən buradan sözümü aldım. Əlbəttə. O dəfə dilimlə dedim burada. Amma da onun kişi kimi mən sözümü dedim. Və sözümü deməklə iki dəqiqə keçmədi. Yəni biletlər gəldi. Talibin son dərəcə centilmen olduğunu vurulamaq istəyirəm. Talib, gəl sənin bir dənə ifanı eşidək. Daha sonra bizim söhbətimiz bol olacaq. Talib Taleyin ifasında əziz tamaşçılar dinliyi qarşı nələr olacaq? Talib, buyur, ifa səndə. Nə gözəl gün bugün, təbiət könül açır, sevgi dolu qəlbim, yenə səni danışır, cingildə sen qulaqlar. Sen kulakların sevgim coşup taşır, seller sular gibi budakları sarıyan, sarmaşıklar gibi beni sarar kumda.
məni sara qonları. Yadıma düşmüsən yenə mənimlərim, səni xatırladı qoxusu bu baharın. Çırpınır sinəmdə o eşkin həyəcanı, yenə də səninəm, yenə sənin yarın. Yadıma düşmüsən yenə mənimlərim, səni xatırladı. Bu mahnı ifa olunacaq mı konsertdə? Bir şey qeyd edirəm ki, bu mahnı əslində duet şəklində ifa eləmişdik Şəbnəm xanımla. Bu orijinal versiya deyil. Bu mahnı konsertdə Şəbnəm Tovuzlu ilə. Bəli, bəli. Ay burdan böyük salamlarımı yetirirəm əziz bacıma. Çox sevdiyim müğənnilərdən biridir. Bu versiya konsertdə səslənmiş versiyadır. Dünən baxırdım bir fərqli olsun. Akustik orada çalğılar hamısı oradan gəlir. Bir balaca əl gəzdirdim elə məsə. Çox maraqlı alındı. Çox maraqlı alındı. Yəni konsertdən danışacağam, amma konsertdə duet olacaq, yoxsa tək özün olacaqsan? Olacaq. O duet olacaq. Şəbnəm Tovuzlu olacaq orada. Vaxtı olsa, çünki həmin ərəfə demişəm mən heç kimi yəni işindən gücünə eləmək istəmirəm. Demişəm, vaxtın olsa, çünki həmin ərəfə toyların çox sıx vaxtıdır. Yaxşı, onda mən kamera iri plan istəyirəm. Damla olacaq orada. Maraqlı sualdır. Bu sir qalsın, baxaq. Yaxşı. Əsəmaçılar, bəli, bu sualın cavabını yəqin ki, nə vaxtsa Talib verəcək. Bu yüzdən də çox maraqlı bir verilişi gözləyir. Əziz tamaşaçılar, gəlin hazırdır. Üzr istəyirəm, üzr istəyirəm. Ha, buyur. Xeyr, xeyr, Damla ola bilməyəcək. Çünki həmin günü Damlanın Sumqayıtda konserti var. Həmin gün Damlanın Sumqayıtda konserti var. Əfsuslar. Bəlkə də saat neçədə bilmirəm, gəlib çata bilər. İnşallah, yəqin ki, bu da olar. Yəni, əziz tamaşaçılar, mən yəni sizin hər ikiniz haqqında fikirlərim var bu barədə. Yəni, gözlə, mən öz məlumatlarımı söyləyəcəm bu barədə. Verilişin sponsorları Oratio Psixoloji və Nitq İnkişaf Mərkəzi. Uğurlu addımların başlanğıcı zəfər kursları. Sızlayıram, yalvarıram.
zulümden kurtar beni. Üreğ beni Tekirdar'a demelim ben. Yedim hala sen benden. Uzallara gitsen de geleceksen. Diz çökerek diyeceksen. Bağışla seflerimi. Çeray diyeceksen bağışla seflerimi. Olur tut ellerimi. Romantik bir şey bu havada yani hardasa vallahi harda da o zalim o kimdirse böyle attı getdi uzaqlarda mən ağladım qaldım sən bəstəkarı kimdir mahnının belə özüm Allah bu boyda ürək insanda heç yani belə deyək də fizioloji olaraq sənə işte incə qəlbli bir insan demək olmaz. Ha, görkəm baxımından. Görkəm baxımından. Deməsin, incə qəlbli insan. Amma nə qədər bu qəlbdə bir incəlik var. Yəni, bu mahnının notlarını bu qədər romantik bir tərzdə bir-biri. Sözlər də sənə aiddir. Bəli, musiqi də sözlər də. Aranjman, ağaləm, aranjman. Yox da mənim. Aranjman da. Sən də o, çilintan oldun ki aranjman sən də. Aranjman da baxdırın. Onda müğənnilər aranjman üçün sənə müraciət edə bilərlərmi? Yox, onlar üçün ayrıdır. Onlar başqa, mən başqa. Yox, deyən, işlər körranma. Mən sənə... Söz başa düşünür burada. Fikir versin. Özüm üçün ayrı ama onlar üçün onların istediği opak alan ilmanı veren var. Aynı tıkan benim. Bu ne danışır? Mən əksinə sənə yaxşılıq... bu söz cəmaat sözü başa. Mən sənə əksinə istəyirəm ki, yəni müğəndilər... cəmaada yaxşılıq yoxdur da. Mən istəyirəm yəni müğəndilər... Bildim. Sonra səninə danışarız sonra. Narahat olma. Onları həll eləmək olar. Faizə oturmaq istəyir. Görürsən ki, faiz... Adım axıda çıxdı faiz oturmaq. İntiqam mənim, biz etdirəz mi? Aranjma etdirəz misin yəni Kamran Cahidə? Yox. Etdirməzdiniz. Niyə görə? Mənim yolum tamam başqa yoldan görə.
Yəni axı sizdə lirika, sizdə yox, mənim lirikamın da bilirsiniz. Mən sənətə gəlmişəm 80-ci ildə. Voronej Dövlət Filarmoniyasının solisti kimi, estrada simfoniyası və mən tamam başqa musiqi mühitinə, başqa musiqi tərbiyəsi almış adamam. Və mən fikirləşirəm ki, Azərbaycan musiqisi çox bədbəxt bir yola düşüb, yox olur. Mən öz fikrimi söyləyirəm. Yəni mənə elə gəlir ki, bizim o axırıncı bəstəkarlarımız Ramiz Mirişli, Emin Sabitoğlu, Oktay Kazımov, bunlarla Azərbaycan musiqisi bitdi. Biz bilmədən 70-80-ci illər, 60-70-80-ci illər Azərbaycan musiqisinin qızıl devrini yaşadıq. İndiki bizim musiqimiz bilinmir ərəb musiqisi, bilinmir əfqan musiqisi, bilinmir Pakistan musiqisi, birdən başqa hamının musiqisidir. Niyə görə axı? Bilmirəm. Bu dəqiqə yaxşı bəstələr çıxır ortaya. Yox, çıxır, bilirsiniz. Mən uşaqları şey eləmək istəmirəm. Mən öz fikrimi söyləyirəm. Bəli, bəli. Bilirsiniz, bir dənə yadınıza salın da Emin Sabitoğlu'nun mahnısını, Oktay Kazımov'un mahnısını, Tofiq Quliyevin qarmoniyaları, elementar akordları, qarmoniyayı heç oxumaq lazımdır elə. Yəni indiki bəstəkarlar o cür bəstələmirlər və çünki məktəb yoxdur. Məktəb yoxdur. Bəs bilirsiniz necədir? Hər şeyin müəllimi olmalıdır. Müəllimsiz insan mənim gözümdə, yəni yenə deyirəm mən uşaqlar haqqında heç nə demək istəmirəm. Mən fikirləşirəm ki, müəllimsiz insana çox çətindir. Kimdənsə görüb götürməlisən. Mən özüm İncəsənət Universitetində, Estrada Sənəti Fakültəsində cəmaatı oxumaq öyrədirəm deyirlərdi. Mənim işim adı ondan əvvəl akademiya deyilirindi, əvvəl dövlət konservatoriyası. Tələbələriniz kimlərdir bu dəqiqə? Ortada sənətdədirləmi, gündəmdədirlər tələbələriniz? Çox, mənim o qədər yaxşı tələbələrim var. Kimlərdir təbii, gündəmdə bura gəldilərmi, heç mənim qonağım oldularmı o tələbələr? Mən bilmirəm indi kimləri deyim sizə ki. Ən öndə gedənlər deyim, mən də tanımıram. Mən tanımış, yəni, mən tanımıram. O bir var evi, bax bir dənə internetə girin bu saat, şey, Əli Türkoğlu 76 milyon, 77 milyon baxımı var. Bir aydır mahnısını qoyur. Qəngəm stayla ötüb keçib ki. Mən sizə deyirəm, bax, bir dənə baxın, Əli Türkoğlu, Əli Bayramov, mənim telefonumda dərs keçdiyim yerdə şeylər, İtalyanca oxuyur, İspanca oxuyur, Azərbaycanca oxuyur, Türkçə oxuyur. Yəni, oxumaq üçün doğulmuş bir insandır. Səid Rüstəmovu da oxuyur, İzabelli də oxuyur. Yəni, türk musiqisini də oxuyur. Məktəbdən danışıram. Biz niyə görə, az çox musiqadan başım çıxır, 20 ildən yuxarıdır mən radio DJ-yəm. Çünki mən sizin dediyiniz müğənniləri tanımıram, ona görə dedim. Yəni, 50 Yo, bayram. Əlinin 18 yaşı var, uşaqdır. Bir ay qabağa qoydu mahnını. 76 milyon, 70, bak, Azərbaycanda 10 milyon adam bir yaşıyor. Bir dənə soruşun, şeydən, 76 milyon necə baxırlar? 70 Azərbaycanda baxmayıblar. Hə. Net D-də qoyulub Türkiyədə. Ha, orada net dedə qoyulub. Türklər bəyəniblər onu ifadə. İndi kim bəyənib bilmirəm. O Türkiyə getsin, o şobiz də artıq oradadır, kontrakt bağladı. Bu il akademiçiski götürür, gedir. Bax, salıb görürsən, sağ əli başınıza. Türkiyədə kontrakt, indi pullar gələcək nə cür? İndi, yəni dediyim, elə oxuyan uşaqlardan, mən deyim, Çastın tələbələrimdən bilmirəm. Çox uşaqlar var ki, bizdə gəlirlər, gəlirlər. Bir ay, ay yarım oxuyur, bir balaca oxumağa başlayanda artıq qaçır ki, pul qazansın. Şeyin alınca. Elələri də var. Yaxşıdır, pisdir. Bax, Aysel Əlizadə tanıyırsınız. Çox istedadlı qızdır. O bir bəli. Yarımcı il düzgün məşğul olsa, Allah oxumaq üçün doğulur. Olmadan mı məşğul? Bir ay yarımcı elədir. Biraz görəndə ki, uşaq artıq nəsə var, qaçırlar. Qaçır. Yəni, o, siz yəni saxlayın. Sevda Yahyayev elə, bəli. Samir Piriyev. Sanan Piriyev gözəl səsi hə, var ifa edir. Yəni, çoxdur. Amma misal üçün, bax, belə götürsək Talib Tali, o misal üçün 2016-ya qədər çox dar kütlə üçün populyar idi. 2016-dan Talib Tali bir dənə bomba partlatdı ki, və hamı Talib Tali-dir. Mən bəs sizlə razı... Bəs o səbəbi nədir? Yox, mən sizlə başqa şey... Bizdə artıq, bilirsiniz necədir, mən heç kəsin sənəti ilə işim yoxdur, amma bir şey demək istəyirəm. Çay gəlir. Çay gəlir, öncə o xırda şeyləri gətirir qabaqdan və insanların beyni çox tez rahat şeyi qəbul edir. Bugün bizim insanlarımız başqa dili öyrənəndə öncə pis sözlər öyrənirlər. Yəni rahat şey öyrənirlər. Bilirsiniz nə demək istəyirəm? Rahat mahnılara keçib artıq millət fikirləşmədən, əziyyət çəkmədən. İntiqam müəllim, valla rahat mahnında çox populyar olur. İnan o ağır mahnılar heç populyar olmur. Mən də onu deyirəm də. Mən də dediyim odur ki, populyarlığın səbəbi odur ki, insan çox balaca melodiyası, rahat melodiyası və rahat sözləri olan mahnını tez mənimsəyir, tez qəbul edir. Fikirləşmək istəmir artıq insanlar. Talib Tali 2 ildir bomba partladır və hələ misal siz misal Heydər Əliyev sarayında konsert verməmişsiniz. Amma Talib Tali orada böyük konsert verdi. Bilet tap, mən axırda bilet, mən tapa bilmirdim. Bil. Mən efirdən də üzdüyümə sadə bilet istədim. Mən sizdən tam razıyam. Mən də sizə dediyim odur ki, səbəb nədir bəs onda? Mənim oxuduğum əsəri bu gün Azərbaycanda, əgər yığsan
500 min adam dinləyərsə, Talibin mahnılarını 10 milyon hamısı dinləyir. Milyonları ötürür. Mən sizə dediyim də budur ki, insanlar, yəni 70-80-ci illərin kontingenti hansı ki yaşayırdı o insanlar, mənim oxuduğum musiqini dinləyirdilər. Onda ehtiyac var mı bu cür musiqinin səslənməsinə? Mən ehtiyac ondadır ki, Azərbaycan musiqisi öz məktəbini, öz yolunu, öz itirməsin. Mən onu deyirəm. Onda öz kütləsi var. Məsəl üçün belə götür, Talib Taliyə kütləsi var. Kamran hər iki kütlə toplamaqda da özünə. Bu çox yaxşıdır. Siz məktəbi neçənci ildə bitirmisiniz? Keçən əsrin 1975-ci ilində. Məndən bir yaş fərqimiz var. Bəli, bir yaş. Siz 60... Birəm. Yox, 59 amma. Siz 59, mən 60 yaşım var. Mən nə demək istəyirəm? O vaxt ki, məktəblə, bugünkü məktəbdə fərq görürsünüzmü? Əlbəttə görürüm. İndi daha genç, daha inkişaf etmişdir. Nəyi? O vaxt uşaqları yaxşı oxuyurdu indi... Mən deyərdim, indi daha çox diqqət daşır, yoxsa... Yox, mən demirəm onu. İndi elə ixtiralar nələr var? O ayrı şeydir. Texnika, telefonu balaca uşaq da məndən yaxşı bilir. Amma inanın mənə, bizim sinifimizi birinci il qutaran 31 nəfərdən 28-i universitetə girdi. Mən qaxtada olmuşam, qaxtlılar heç vaxt işinəyə pul verməyiblər. O qədər düz olublar, dəqiq, tərtəmiz oxuyublar, çox düz olublar. Yəni, siz də əslən, deyəsən, şəkilisiniz. Anam şəkildən, bəli. Elə işitmişdim. Yəni, dediyim odur ki, biz qonşu rayonlar olmuşdur. Bəli, olsun, çox gözəl. Yəni, heç o, birinci ildə 28 nəfər girmişdir. Bugün də mən fikirləşirəm ki, bizim sinifinin hər bir uşağı heç bir hazırlaşmadan indi gedib imtihana girib ən azı bir 300 bal toplayarlar. Ya 40 il keçib, eysinlər. Yəni, siz deməkisiniz ki, indiki hazırda uşaqların məktəbdən fərqi olunan... İnsanlar, deyirəm, özünə əziyyətə salmaq... Bu həm də musiqiyə də aiddir. Hər şey aiddir. Rahatlıq axtarırlar. Rahatlıq axtarırlar. Deməli, indi... Bir də ritm məsələsi, yenə deyirəm, o Əfqanistan, Pakistan tərəfdən gələn ritmlər var. Meyxanaya yaxın belə ritmlər var. İnsanların qanına düşən, oynada... Səşə, Talibin mahnıları hansı ritmdədir? Mən Talibin... Bu dəqiqə oxudu da Talibdən. Talib da elə meyxanaya yaxın oxuyur. Yox. Mən meyxana yaxın oxumuram. Elə deyil. Yəqin ki, yaracılığından tanış deyə ola bilər. Yəqin intiqam etsiniz. Mən birinci eşidirəm sizi. Yəni, Talibin adını da eşitməmsiniz. Talib Azərbaycan, Talibla Damla bu dəqiq Azərbaycanda ön cərgələrin üçündə, önün üstündə, öndə gedəndilər bu dəqiq. Ondan oyuna yoxdur bu dəqiq. Mənim eşitməməyim demək deyil ki, oxumur. Mənim başqa zövqüm var, başqa musiqiyə qulaq asıram. Ona görə də mən dinlədiyim adamlar var. Mən Michael Bublé qulaq asıram. Bilirsiniz nə deyirəm? Mən keçmiş Franka Karelliyə qulaq asıram, Mario Lanza qulaq asıram. Mənim öz zövqüm... Siz daha çox klasiklər dinləyirsiniz. Eric Clapton'a qulaq asıram. Yəni, Eric Clapton'ın bir dənə Leyla mahnısı var. Leyla, bəli, işləmişəm. Oturmuşsan, iki variantı var məndə onun. Belə qulaq asıram, ləzət. Life versiyası. Bəli, belə qulaq asıram, akustik versiyası var. Onda özümüzkilərə qulaq asırsam, niyə özümüzkilərə qulaq asırsam, onlar qulaq asırsınız, intiqam mənim. Yəni, yoxdur mu? Zövqünüzə oxşayan mənim musiqi yoxdur. Mənim istədiyim, dinləyəcəyim bir şey yoxdur. Siz onda, mən bir dənə ifadə işlədəcəm, inciməzsiniz mənlə. Buyurun, buyurun. Nə olur? Amma bu rusca belə bir ifadə, rusca bilirsiniz. Ya, buyurun. İnciməzsiniz mənlə. Yox, yox. Beloy Varon adlan onda bu da. Olsun da, olsun, nə olur olsun. Söhbət onda ölçü. Mən üzr istəmə ifadəmə görə, bu bir deyimdir bu belə. Mən qaxda doğulmuşam. Mən uşaqlıqdan evdə Robertino Loretti-yə, Gilliyə, Tarzan... Robertino Loretti öldü, getdi, Yamaykan oxudu. Burada gəlmişim, mən onunla yaxşı oxuyam. Yamaykan! Yox, mən 4 yaşımdan qulaq asdığım musiqiləri deyirəm. Bəli. O musiqilərlə böyümüşəm. Sonra Azərbaycan musiqisində Müslüm Maqamayevi dinləmişəm. Çex musiqisində, Çexslovakiyadan populyar Karel Gott'u dinləmişəm, Rus musiqisində Yak Yolan'ı dinləmişəm. Bizim musiqimizdə də o vaxtda çox gözəl müğənnilərimiz vardı. Yalçın Rızazadənin gözəl mahnıları vardı, çox gözəl mahnıları. Mirza Babayevin vardı gözəl mahnıları. Allah rəhmət eyləsin. Yəni, müğənnilərimiz vardı ki, dinləyirdim. Amma indi... Bilmirəm, mənə uyğun bir şey yoxdur. Yaxşı, biz bu mövzuna davam edəcəyik, samaşaçılar. Hazırda bağlanır reklamı. Reklam fasiləsi sonra mən istərdim ki, bizim qonaqlarımız o fikirlərini bildirsin. Qonaq deməzdim, mənim əziz qardaşlarım deyərdim. Həm Talib Taliyin, yəni əzizimiz də Talib Taliyin konserti inşallah konsert olur və konsert özəli ilə ATV kanalının dəstəyi ilə konsert hər şeyə gələcək. Elnur Zeynalovun konserti gözlərinin ayın 10-unda, o da ATV-nin dəstəyi ilə, yəni Muğam Mərkəzində mükəmmər konsert. Bu barədə Talib yəqin məlumat verir və musiqi olan, deyərdim, o deyərdim, münasibətini həm Talib Taliyə həm də bizim sevimli müğənnimiz Kamran Zahidlə bildirəcək. İndi isə reklamlar gəlir. Kanalı çevirməyin, gözləyin.
Rimovun ifasını eşidəcəyik və bizim bir söhbətlərimiz də bu olacaq. Çünki bu söhbətimiz əlbəttə ki, Talib Talib açıqlama verəcək. Nə qədər populyar olmaq və populyar olmaqdan da başqa ifaların tərzi nə qədər mükəmməl olmalıdır. Gəlin, hazırda İntiqam müəllimin ifasını eşidək. Daha sonra isə söhbətimiz davam edəcək. Buyurun. Bu yol mənim yolum çox çətinmi? Məncə çox deyil, biraz mənim kimi yıxılmayan divarları var. Bəzən qısqanc dostlar, bəzən uzaq sevənlərim. Yetirsəm də üzülməyəcəm. Sən boş qayğılanma, qorxma mənə, heç bir şey olmaz. Yanlış ya da doğru, mən yaşadım öz həyatımı. Mən beləyəm. Dünya musiqisinin metri Frank Sinatra'dan My Way, amma tamam. Bunu da özünüz tərcümə eləmişsiniz. Bəli. Özünüz tərcümə. Nə yaxşı. Baxın, bax, siz sözlərinizdə Talib Talib 2 ildir artıq son dərəcə böyük populyarlığa imza atıbdır. İntiqam mənim söyləyəndə nə deyə bilərsiniz? Belə deyim də, hər bir insan müğənni istəyər ki, dinləyici çox olsun. Dinləyici. Çox adam dinləsin. Və bunun üçün nələrsə eləməyə çalışar ki, bəli, mümkün qədər çox dinləyici olsun, çox dinlənilsin. Biz də dövrə uyğun çalışırıq. Mən neçə mahnılar yazmışam, içindən seçilir. Yəni zamanın nəbzini tutmaq mı? Əlbəttə, hər bir müğənnib lazımdır. Tamaşaçı, yəni dinləyici. Yəni tamaşasını qıramaq lazım deyil ki, tamaşasının zövqü yoxdur, belədir. Yəni səbəb özündə axtarmaq lazımdır. Əgər tamaşaçı az qulaq asırsa. Özündə axtarmalısan tamaşaçını. Bax İntiqam müəllim. Artıq yəni tamaşa qınamaq özündə axtarmalısan ki, populyar olmaq üçün yəni hardasa zamanın nəbzini tutmaq. Başa düşürsünüz, mən
mahnının sözlərini dinlədiniz. Bəli. Mən beləyəm. Və mən həqiqi musiqini sevirəm. Mən nəyinsə xatirinə xırdalana bilmərəm. Mən o qoyulub getmiş dünyanın qəbul olunmuş musiqisini sevirəm, sevəcəm və elə də öləcəm. Yəni, bunun başqa yolu yoxdur. Mənim səsimlə, mənim təhsilimlə, mən əgər o yola düşmüş olsam, tək Azərbaycanın yox, bəlkə keçmiş əsrin ən populyar müğənnisiydim. Mən Səhsanın ikinci... Bəli, niyə olmadınız? Mən Səhsanın ikinci ildə şiir kurqu verilişinə çıxanda Moskvada Zdravstvuy mahnısı var, Tuxmanovun. Onu oxuyarıq. Çıxanda indiki Rus estradasından heç kəs yoxdur. Amma onlar indi də parıldı, amma siz parıldamışsınız. Mən dəvət olundum, gəldim Azərbaycana. Bəli. Mən dəvət olundum, gəldim o vaxtı. Azərbaycana gəldim və o vaxtı Azərbaycan tamam başqa Azərbaycan idi. Yəni, musiqi səviyyəsini danışıram Azərbaycanın. Və ona görə də mən bayaq dedim sizə, 86-cı ildə oxumuşdum, Sən də tufanla oynama. İlqar Xəyal bunu ifa edib də? İlqar Xəyal indi 2000-ci ildən sonra ifa edir. Amma onun adı ilə daha çox bağlı, nəinkisinin adı ilə? Yox, heç kəsin adı ilə bağlı deyil. Mən küçəyə çıxım, gələk 10 nəfərdən soruşaq, kim oxuyub? Yaxşı, prosto oxuyur indi onu, hər gün oxuyur, mən oxumuram. Deyirsiniz, küçəyə çıxaq. Bu dəqiqə, yəni verib tutanından sonra kamerana götürək, çıxaq küçəyə. Siz də, Kamran da, Talib da. O ayrı şeydir. O küçəyə çıxsaq... Mən axı efirlərə o qədər çox getmirəm, getmirəm, istəmirəm də. Bəzən hələ soruşuram, kim olacaq, gəlmirəm. Verilişə çağırırlar da. Adamlar aparır, pul verir, efirə çıxır hər gün. Həyatım boyu bir kəsə bir manat verməmişəm, bir stəkan çayda almamışam. Efirə çıxmaq üçün. Ürəyimi verirəm kimi istəsən. Amma efirə çıxmaq üçün həyatım boyu çağırıblar, getmişəm, oxumuşam, gəlib oturmuşam. Dərsimi vermişəm, heç kəs də qabağıma çıxıb bugün mikrofon alıb, sənətlə. Mən 4 dənə beynəlxalq konkursu udmuşam 82-ci ildə. 85-ci ildə Demişev bilirdiniz kimdir? Politbüronun üzvü, SSR-nin mədəniyyət naziri. Mişin, ÇK Komsomolun, onların qolları ilə diplomlarım var, SMS-siz müsabiqənin qalibi. Yəni, beynəlxalq konkursları olub diplomlar gətirmişəm, əlimdə diplomlarım var. Amma bütün bunlara baxmayaraq, siz yəni, yetərək də məşhur deyilsiniz, də Talib Taliq də məşhur deyilsiniz. O ayrı şeydir. Mən heç kəsin məşhurluğuna qiftə də eləmirəm. Amma bu dəqiqə zamana bunu tələb eləyir. Tamaşaçı kütləsi bunu tələb eləyir. Bayaqdan danışırım. Bayaqdan danışırım. Mən ikisinə də uğurlar arzulayıram. Yəni, bunların tutduğu yoldur. Mən də deyirəm, mən əgər keçib o vaxtdan toy sisteminə keçib oxusaydım, mən də muzikantam da, səsim də var muzikantam. Keç keçəydiniz. İstəmədim də, mən bunu istəmədim. İndi də deyirəm ki, ola bilsin xətadır, nədir, amma mən beləyəm. Yəni, mənim bu mahnını da çevirmişəm ona görə ki, mənim olduğum budur, mən başqa cür ola bilmirəm. Mən istəmirəm ki, mən toyda oxuyan yerdə kimsə stoldan dursun, belə eləyə, belə eləyə, mənim üstümə gəlsin. Mən lirik oxuyan yerdə, başa düşürsünüz nə demək istəyirəm, məsələsiz. Tabi, belə eləyə, gəlir bilər sənin yanıma, belə eləyə. Olur da, olmur. Kamra, gəlir bilər, belə eləyə. Olur bərdən. Belə eləyə, yəni ki, tempi dəyişir. Özümü, o adam durub üstümə belə gəlsə, mən özümü alçalmış hiss eləyəcəm. Mən qəbul eləyə bilməyəcəm bunu, ona görə də istəmirəm. Amma toydur bu, normal bir şeydir toyda. Mən istəmədim də onu. O normal şeyi mən qəbul eləyə bilmirəm. İnsanlar qəbul... Məsələ tək toyda deyil, bəs mən də toylara çalışıram az-az. Amma çalışıram çətin də olsa konsertlərə üstünlük verəm. Mən üzr istəyirəm, çox üzrəm suala görə. Yəni, konsertlər verirmişsinizmi sizə? Çox. O mənim... İnişil konsertim oldu, sentyabrda təzirlənir. Böyük zal var, 500 nəfərlik zalda. Mənim öz kontingentim var, gəlir, dolur, heç konsertdən getmək istəmirlər. Axırıncı konsertim Tüzdə olub, 2 il öncə. Payızda yenə bir dənə gənc tamaşaçılar teatrında. Payızda mən çox tez-tez deyirəm konsert. Mənim öz zritelim var, gəlirlər Azərbaycan klassik esir, xarici klassik esir, italyanca, ispanca, ingilizcə, bütün dillərdə. 30 dənə, 32 dənə, 28 dənə mahnı bilmirəm, nə olursa oxuyuram, heç kəsə getmək istəmir konsert tutarıb. Mən bunu da pul qazanmaq üçün də eləmirəm, yenə deyirəm. İnsan vardı fikirləşir ki, konsert eləyib, mən o konsertə qoyulan mayanı oradan çıxardamsa mənə bəs eləyir. Onda da qazancımız nə oldu ki? Mən acda öyləm ki, mən əla dolanıram. Yoxdur, hamı qazanç əldə eləmək istəyir də? Mən əla, istədiyim kimi dolanıram, yəni mənim əski keç nəyim yoxdur. Yəni dediyim odur. Mən dərslərim var, mənim tələbələrim var, mənim icra hakimləri dəvət eləyir hansısa bayram tədbirlərinə. Buradan durram, hansı rayona gedirəm, bilirəm, zən gelir, özə deyir, bunu verəcəm, gəl, gedirəm, oxuyuram. Allah fərdə, görürsünüz ki, mənim maddiyyat lazımdır. Yox, konsertə gedirəm mən. Gedirəm, istədiyim şeyi bir üç dənə mahnını oxuyub, qayıdıb, gəlirəm. Yəni, qanarar olaraq da, əldə edirik, qanarar olaraq. Kontrakt bağlayır, çağırır, kontrakt indi qol çəkməsə də, keylib məktubayı çıxarır, verir ki, Allah. Yəni, gedirəm, bu, o deyil ki, mən mütləq nəyinsə xatirinə, mənim əslim nəslim belə olub, köküm.
Ailəm belə olub. Belə görmüşəm, belə də. Mən atam gəl 7 qardaşdılar. Mən hamısından onu görmüşəm. Yəni, belə görmüşəm, nəslimiz belədir. Akademikdən tutmuş, hamısı var nəslimizdə. Əmim, böyük əmim qarışıq. Yəni, dediyim odur ki, biz belə olmuşuq. Yəni, siz hazırda gündəmdə olan musiqini qəbul etmirsiniz. Qəbul et, mənim qəbul etməməyi. Siz, yəni, bəli. Yəni, demək, siz deyil ki, siz özünüzə aiddir. Bu yəni, pisdir. Bəli. Yenə deyirəm, bu mənim öz subyektiv fikrimdir. Bəli, bəli, mən buna qulağı asmıramsa, o kameraman qardaşım, yaxud oradakı rejissor qulaq asmalı deyil, asmalı deyil ki. Anlaşıldı. Biz bu barədə söhbətimiz davam edəcək, əziz tamaşaçılar. Mən də məmnuniyyətlə sizə sponsorluğumuzu təqdim edim. Belə ki, ondan sonra verilişinin sponsoru Oratio, psixoloji nitq inkişafı mərkəzidir. Belə ki, Oratio, övladlarınızı əminliklə etibar edə biləcəyiniz psixoloji nitq inkişafı mərkəzidir. Psixik inkişafın ləngiməsi, nitq qüsuru, əqli geriliyi, Down sindromu, autizm, yuxu pozğunluqları, məktəbə qədər hazırlıq, bədii təfəkkür inkişafı, musiqi, rəsm və sair kimi sahələrlə xidmətinizdədir. Məktəbimizə psixoloq, loqoped, pedaqoq, psixoloq, pedaqoqlar daim övladlarınız üçün çalışır. Gigiyenik, təmiz, isti döşəməli dərs otaqlarımız, oyun otaqları və mətbəx ixtiyarınızdadır. Azərbaycanın ilk dəfə VISC-4 zəka testi, həmçinin TOXAV və FORBRAIN aparatları ilə müalicə mərkəzimizdə icra edilir. Şəhid ailələr mərkəzimizin xidmətlərinə ödənişsiz olaraq yararlana bilərlər. Oratio, dünyamız nitqinlə gözəlləşəcək. Telefon nömrəsi 012-441-4025, mobil 054-441-4025, ünvan Xanşüz küçəsi 21, bir sayılı asan xidmətin arxası. Növbəti sponsorumuz isə Zəfər kurslarıdır, əziz tamaşaçılar. Ölkəmizin kifayət qədər əziz valideynə diqqət edinliyin. Ölkəmizin kifayət qədər diqqətli təcrübəli və peşəkar müəllimləri ilə birgə 10 ildir ki, fəaliyyət göstərən Zəfər kursları 2018-2019-cu tədris ili üçün abituriyent hazırlığına qeydiyyata başladı. 8-9-10-cu sinif şagirdləri üçün kursumuzda çox gözəl kampaniya mövcuddur. Belə ki, may ayının sonuna qədər qeydiyyatdan keçən hər bir şagird abituriyentə bir il ərzində hər ay 30 manat təqaüd veriləcək. İndiyə qədər 100-dən çox abituriyentimiz qəbul imtahanında 600 balı keçib. Qeydiyyatdan keçmək üçün bütün filiallarımıza müraciət edə bilərsiniz. Əziz abituriyentlər, bəli, Zəfər kurslarına gedin ki, ali təhsil ocaqlarına rahatlıqla daxil olacaqsınız. Çünki 600-dən çox yuxarı bal toplayan abituriyentlərin sayı hesabı artıq yoxdur. Bəli, tələbə adını qazanmaq sizin ən böyük haqqınızsa, bu haqqınızı beləcə Zəfər kurslarında qazanın. Əziz abituriyentlər, bu yüzdən də əziz valideynlər, uşaqlarınız Zəfər kurslarına aparın ki, qoy Zəfər kurslarında uşaqlarınız yetərli qədər böyük bir biliyə malik olsunlar. Testlər, bura gəlmişlər olan əməkdaşları, testləri orada keçirilir hər ay və hər bir uşağın o səviyyəsinə görə onlar yetərli qədər yəni böyük bir deyərdim, böyük bir təhsil deyərdim, prosesi keçərək uşaqlarımız gələcəyə, bəli, ali təhsil ocaqlarına mükəmməl bir tərzdə hazırlanmaqdadırlar. Zəfər kursları uğura gedən əmin addımların başlanğıcıdır. Əziz tamaşaçılar, hazırda gəlin Kamran Zahidin ifasını eşidək. Daha sonra isə məmnuniyyətlə bizim söhbətimiz davam edəcək. Kamran, buyur, ifa səndə. İstədim sadəcə Məni anlamaq Bu qədərmi çətin Dedim hər şey olsun sənin ürəyincə Yorğun düşdüm Qalmadı taqətim
Oratio Psixoloji və Nitq İnkişaf Mərkəzi. Uğurlu addımların başlanğıcı zəfər kursları. Əziz tamaşaçılar, ondan sonra davam etməkdə və əlbət ki, bizim söhbətimiz musiqidən, populyarlaşmadan və bu populyarlaşmağa gedən yoldan bəhs ediriksə, o zaman İntiqam müəllim, qarşımızda iki gənc müğənni var. İkisi də gənc, ikisi də populyar. Ümumiyyətlə, onlardan hansının ürəyi daha böyükdür? Yəni, hansı da? Məsəl üçün, elə bizim müğənnilərimiz var ki, babaydı balaca, yəni ifası var balaca, amma ki, böyük ürəyi var. Sizcə, hansı birisi daha? Bilirsiniz. Mən bir pedaqoq kimi heç birisi məndən inciməsin. Bir pedaqoq kimi sizdən soruşuram bunu. Heç birisi də məndən inciməsin. Bəli. Amma mənim öz fikrimin üstə. Bəli. Deməli bax heç birisini də tanımıram da. İkinizdən də bu gün tanış olmuşam elə deyirəm. Siz tanımırsınız bunların heç birini. Yox, yəni, siz birinci görürsüz. Tanımırsınız. Bayaq dedik, bir də deyirəm, mən birinci görürəm. İnanın mənə. Yalan, heç nəyi də yalan danışmıram, Allahın da olsun. Bax, həqiqət deyirəm, şərəfimə İntiqam müəllim, Talib taleyini mən hüdudlarımızdan Rusiya toylarını hədirəm. Azərbaycanda tanımayan bir şəxs tapılmaz. Mən tanımıram deyirəm də. İndi siz mən yenə deyirəm, bax, Allahın da olsun deyirəm, bilmirəm. Siz tamlanı da yaqın tanımazsınız. Tanımıram. Adını eşitmişəm. Adını eşitmişəm ki, o gün kimsə mənə dedi ki, hansısa müğənnimiz onun haqqında yaxşı olmayan bir söz deyib, bilmədim, deyirəm, Damla kimdir? Soruşdum da elə. Yəni, indi bu, mən bayaq dedim, indi mən ayrı şeyə qulaq asıram. Azərbaycan televizyalarını demək olar ki, özüm gələn, çəkilən verilişə də, o gün Rövşana xanımın verilişinə çəkilmişdim, heç öz verilişimə baxmadım. Yəni, ona da baxmadım. Yəni, dediyim başqa şeydir. Onda niyə girirsiniz daha Azərbaycan televiziyalarında getməyin? Çağırırlar, gedirəm, sözümü deyirəm, elə, soruşurlar, cavab verib gəlirəm. Amma yenə də hər şey qalır özlüyündə, heç yəni, irəliləyiş olmur, hər şey qalır öz yerində. Yəni. Heç bir şey yəni, ortada, yəni, verilişə getməyə də insan nəsə edir, amma heç bir şey alınmır intiqam müəllim. Niyə ki? Siz elə qalırsınız, elə öz amplanınızda, belə bir ifadə var, öz amplanınızda qarşısınız. Yəni, öz amplanınızı aşmaq niyyətində deyilsiniz, yəni, qəbul etmirsiniz artıq. Yox, camidə olan musiqini qəbul etmirsiniz. Mən özüm istədiyim, mən bayaq dedim, bir də deyirəm. Məni indidən sonra dəyişmək mümkün deyil. Mənim öz publikam olan vaxtlar var idi. Görürəm, indi o yoxdur. Mən də tələbələrimə dərsimi keçirəm. Heç kəsin də zövqü ilə işim yoxdur. Nəfəsini qoyuram. Uşaqlar oxuyurlar, cümlələrin qurulur. Oxumaq hələ, səsim var, oxumaq ayrı şeydir. Cümlələrin qurulmağı var, udarenyaların deyilməyi var, sözün bölünməyi var. Bu elmdir. Fizika kimi oxumaq da bir elmdir. Kim mikrofonu götürüb əlinə oxuyacaq? İndi buna indi ehtiyac var mı, yoxsa bircə oxusa? Mən fikirləşirəm, buna həmişə ehtiyac var, olub, olacaq. Amma onun populyarlığa heç bir aidiyyatı yoxdur. Talib, sən nə söyləyə bilərsən bu barədə atam? Müəyyən qədər mən intiqam əlini başa düşürəm. Əlbəttə, o demək deyil ki, hər populyar olan musiqi, hər populyar insan düzgündür və onu düzgün qiymətləndirir. Həqiqətən aşağı səviyyəli işləri çox olur. Amma müğənni də gələ daima çalışsan öz üzərində, professionallıqla lazımdır və amma ürək də müğənnidə olmalıdır əsas. Var insan çox professionaldır, amma ürək qoya bilmir, tamır olmur. Var insana həqiqətən ürəyi var, amma çatışmayan şeylər çoxdur. Gərək püxtələşmək lazımdır daima. Necə fikirlər, bu dəqiqə Damla çox məşhur, yoxsa Talib daha çox məşhur? Valla, deyə bilmərəm onu. Bir aşataj olur. Məndən soruşmuyor. İntiqam müəllim, mən sizə bir şey deyim, mən İnstagramda görürəm. Damla gələndə cəmaat bir necə gedir, böyük bir izdiham. İzdiham ha, izdiham ordu. Bax, siz bu sözləri təxminən bir 10 il əvvəl Röya haqqında da deyirdiniz. Özü Röyanı möhkəm reklam eləyirdiniz. Bəli, yadıma bəli. Gəlir. İndi də elə. Radioda. Bəli. O vaxtlar mən Azərbaycan televiziyasına baxırdım. Bəli. Yəni, dediyim odur. Aha. İndi zövqlər görürsünüz, dəyişilir. Bir insan bu vaxtı populyarlaşır, sonra o birisi gəlir, sonra bəli, o birisi... Bəli, haqlısınız. Mən bilmirəm. Haqlısınız. Amma bu oğlanın çox böyük ürəyi var. Aha. Bunun prosto burnundan nəfəs ala bilsə, bunun burnunda problem yox. Özü də çox böyük. Yox. Özü də biraz maşallı olsun da, çəksə ağırdır. Mən nə demək istəyirəm? Səsi də var. Prosto burnunda problemi var biraz. Çox sinəyə salır, ağırlıq edir. Savaşmaqdan olub. Ey, olan savaşmaqdan, sən yəni idman... Canvarı ilk dəfə mən belə tanımışam. Mənim birlikdə... Vuruşmuşsunuz? Yox, yox, klarnet ifaçısı. Bizə lazım idi ki, çalışırdı konsertlərdə. Yalnız klarnet ifaçısı olsun. Bir video çəkdi, göndərdi. Baxdıq həqiqətən, gözəl balaban çalmaq və klarnet fəsalətlərində. Burunda problemi həll eləyək, burunda problemi, səsin qəşəng olsun, ay Kamran. Ha, burdan səsi qəşəngdir. İş oradadır ki, operasiya edib səs tembiri də dəyişilə bilər. O da var, amma çox sinəyə salır, 1-2 il sonra bu səssiz qala bilər. Bilirsiniz necə? Ay, İraq olsun. Səssiz qalsam, Talib buradadır. Klarnetimi götürəcəm, yenə gedib işimi görəcəm. Bilirsiniz necədir? Sənəti var. Deməli, ürəyi də var, səsi də var, amma
Nəfəs aldıqca, nəfəs hər şeydir. Bu saat yükləyir bu limfa uzuvlarını. Diafragma deyirsiniz düzgün. Buralarını çox yükləyir. Sinə, o da yavaş-yavaş 1-2 ilə ola bilər belə bax. Kaçat seyləməyə başlayacaq səs. Ona görə yuxarıda, yuxarı pozisiyada... Düzgün oxumaq üçün nəcə səs olur? Ha, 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 ha. Burada oxumalıdır, yuxarıda. Ha, ha, ha. Elə. Bəli, yuxarıda oxumalıdır, amma sinə ilə birləşdirərək. Ha. Heç nəyini dəyişmədən. Stil, manier, mənim yanıma gələn uşaqların mən heç kəsin sənətinə yolunu dəyişmirəm. Talib bəs necə oxuyur onda? Ha, ha. Talib sən necə oxursan? Bilirsiniz, mən yenə başqa şeydir. Siz fərqsiz, siz bu haradasa beləcə bir onun bir ifa tərzinin bir heykəlini qurdunuz. Onda Talibun da heykəl. Bir pedaqoq olaraq mən bir şey deyim. Talibə də bir qayda. Samir Piriyev mənim yanıma gələndə, gəldi, qapımı döydü. Mənə dedi ki, İntiqam müəllim, mən 200 min manatdan artıq o vaxtlar elə, neçə illər qabaq. Toyu atqaz eləmişəm, mən toyu oxumağa başlayıram, elə bil boğazıma duz səpirlər. Yanır boğazı. 200 min toy? Yox, 200 min manatlıq toy. Atqaz eləmişəm. Yazdırıram, atqaz eləyirəm. Hə, toylar ümumi məbləğ. Ümumi məbləğ. 200 minə keçdi. Yox, bir toyu demirəm. Hə. Yəni, bir toy, iki toy, beş toy, on toy. Bilal Əliyevi keçdi, onu da ki. Yox, yox, elə deyil. Hə. Samir çox ağıllı oğlandı. Çox ağıllı oğlandı. Yəni, dedi o, dedi ki, biz oyla başladıq, belə yavaş-yavaş başladıq, yavaş-yavaş başladıq. Mi, belə deyirlər zaten. Nəysə, raspevkalarla başladıq. Aha. Artıq yay ayında mənim qaxta bu ay zaur verilişimi çəkdilər. Hə. Orada da həmin gün konsert elədik. İlusuda çəkdilər. Hə. Həmin konsertə çıxdı. Necə oxudusa, özüm valeh oldum. O qədər gözəl düzəlmişdi ki, Allah haqqı. Yəni, həqiqətən elə şeylərin təsiri çoxdur. Yəni, yox, həqiqətən idman, yox. Necə? Həkim göndərir ki, mən artıq başarmıram. Sən get vokal müəlliminin yanına. Hə. Əgər raspevka ilə o səni düzəldəcəksə, düzələcəksən, düzəlməyəcəksə, sən daha danışma. Danışmaq bitir. Kamil raspevka eləyə bilərsən indi. Məllim deyir ki, eləmək lazımdır, deməli eləmək lazımdır. Nə eləyim indi, mən qışqırım, mi deyim burada. Yox, elə deyil. Hər şey, o bir dənə operasyonun yanına olmur. O həftədə ən azı 3 dəfə olaraq insanın diafragması, maşının o silindirləri var, necə işləyirsə, bax belə nəfəs öz-özünə belə işləməlidir. Öz-özünə işləməli, daha bu fikirləşməlisən, mən buranı necə oxuyacağım, burada necə nəfəs alacağım, o olmamalıdır. Anlaşıldı. İnsan danışdığı kimi oxumalıdır, rahat, sözlərin deyilişi, cümlələrin quruluşu. Talib, sən o diafragmanı, silindir işlədirsən mi? Bəli, bəli, mən demək olar ki, 2014-də qədər ümumiyyətlə... Silindir işlətməmişsən? Yox, amma sonradan həqiqətən gördüm ki, buralar indi hal-hazırda internetdə hər şey var. Maraqlandı, baxdım, burada müəyyən dərslər var. Düzdür. Mən özüm elə bir məşğul olmuşam. Bir şey deyim də. Oradan kifayət qədər görüb üz istəyirəm. İnternetlə məşğul olmaq olmaz. İnsan özünü, burun, boğaz, qulaq birləşir. İnsan özünü içərdən eşidir. Mən Yusif müəllimi eşidən kimi özümü eşidmirəm. Və insan özünü alladır. Mən özümdə hiss eləyəndə bugün mən özümə müəllim bilmirəm. Və ona görə görürəm ki, səsim istədiyim formada deyil. Cilinin zapisini qoyuram ora. Gedirəm onunla 2 gün başlayıram cilinin kopirovka eləməyə. Lirik bir tenor vardı, 50-ci illərdə ölüb, italyalı. Una furtiva lagrima. Başlayıram onu kopirovka 2 gün işləyib səsimi yığışdırıram, təzədən yerinə salıram. Çünki bilirəm ki, bunu mənə bugün öyrədəcək, mənim istədiyim yolu mənə verəcək adamı mən tanımıram Azərbaycanda, yoxdur. Anlaşıldı intiqam mənim. İnternetdən də bunu eləmək mümkün deyil. Qıraqdan sənəti bilən, diafragmanın nə olduğunu, nəfəs necə getməlidir, necə napraviti bilən adam bunu sizə göstərməlidir. Anlaşıldı intiqam müəllim. Əziz tamaşaçılar, iyunun 30-u və iyulun 1-i Talibın Yaşlı Teatrda böyük bir konsert proqramı olacaq. Bir gün idi, iki gün etdi. Bütün o izdihamı, o tamaşaçı, o fanatlı ordusunu öz yerdən həmin məkana toplamaqdan ötürü biletləri bütün kassalarda əldə edə bilərsiniz, bütün mollarda əldə edə bilərsiniz və ən əsası bilet əldə edirsinizsə demək o deməkdir ki, Talib Talinin ifasını eşidib feyziyab olacaqsınız. Talib, konsertə hazırlıq gedir bu dəqiqə. Bir dənə sual verim. Toy açandı. Vaxt hələ dəqiq bəlli deyil. Amma namizəd var. Bəli, nişan oldu artıq. Namizəd var, bəli. Mən səni təbrik eləyirəm. Amma hələ ki, bəllidir. Yəni, 2018-də gözlənilmir. Valla, hələ ki, çox konsert tərəfə yola verək, çünki baş çox qarışdı. Həqiqətən məsuliyyəti çox böyükdür konsertin. Toy çox saxlamazlar. Yəni, üzr istəyirəm, yəni, həqiqətən artıq o qədər narahatçılıq, məsuliyyət hissi. Artıq bəlkə də yuxusuzluq ondan əmələ gəlir, çalışqanlıq, yeni-yeni kliplər çıxartmalıyam. Mənim bu işlər həqiqətən asan deyil kənarda. Çünki ani çıxdı birdən-birə. Kitalıb nişanlandı, ani çıxdı bir iş. Yəni, demədən, əvvəldən var idi belə bir plan. Hər şeyi gizlətdin birdən-birə. Sən də çox şey bilirsən. Gizlətməyə çalışdın, amma yenə yayıldı da. Çox şey bilirsən sən. Yəni, amma ki, yaxşı oldu.
Yaxşıdır, ən sonunda sənə uğurlar arz edirəm. Təşəkkürlər, çox sağ olun. Uğurların bol olsun. Və Kamran, səni bugün çox bəyəndim ifanı və axarıncı olsun və hazırda isə məmnuniyyətlə ən sonda Talib Taliyənin ifası ilə ondan sonra bu günlük sona çatır. Hə, bu ifa deməli əslində aranjman olmuş bir versiyadır, amma bu konsertdən sırf yazılmış konsertdən, yəni biri var stüdyədə dəfələrlə çalışıb hazırlayırsan, bu konsertdən yazılmış bir akustik versiyadır. Məmnuniyyətlə dinləyək. Fərq olsun deyə bu yolunu ifa etmək. Sağ olun, salamat qalın. Ki məndən yaman incimisən, məndən söz düşüncə adım çəkməyin demisən, özünü toxtayıb qürurla gülmüsən, amma göz yaşını gizlədə bilməmisən. Necəsən sevgilim, dərdimlə mənsiz, mən isə başıram əsrətinlə sənsiz. Soruşurlar bizdən, ayrıldınız mı siz? Göz yaşları olmur səbəbsiz nədənsiz. Unutdum bir ara, sandım sonu bura. Günlərim alər var, olsa da qanım qara. Dərdin qəlbimə yükür, məni yora yora. Bu gedişin sonu bilmirəm gedir ara. Acınlarımla, şirinlərimlə, həyatıma düşən dərin izlərində gəncliyimə ilə bir məna qoyurdun. Mənə sen sevgini yaşadın səninlə. Acılarımla, şirinlərimlə, həyatıma düşən dərin izlərində gəncliyimə ilə bir məna qoyurdun. Mənə sen sevgini yaşadın səninlə. Geçir günlərin, dənicə şənsən, amma gülbür gözlərin. Mən də sən handayam, varmı heç xəbərim? Bu sevgimiz niyə oldu ki belə dəyir? O keçmiş günlərin, ləzzətini xəta. Necə küskün qoyub, indi bizi həyata. Hər günün fikir, gecə bilməm yata. Kefsiz keyfimdəyəm, başımı qata qata. Unutdum bir ara, sandım sonu vura. Günlərim alər var, olsa da qanım qara. Dərdin qəlbimə yük, məni yora yora. Bu gedişin sonu, bilmirəm gedir ara. Acılarımla, şirinlərimlə, həyatıma düşən dərin izlərində gəncliyimə elə bir məna qoyudun. Mənə sen sevgini yaşadın səninlə. Acılarımla, şirinlərimlə, həyatıma düşən dərin izlərində gəncliyimə elə bir məna qoyudun. Mənə sen sevgini yaşadın səninlə.